İndi sizin kənddə problemlər varmı? Nə problem? Kimin nəsə narahat edən məsələ? Kənd təsərrüfatı ilə bağlı, təhsillə bağlı, işsizliklə bağlı, pensiya yaşı ilə bağlı. Bax, pensiya. Elə əksəriyyəti gedir 55 yaş var, 60 yaş var. İş axtarır, iş yoxdur. Pensiya vermir. Adama deyirlər, ay qardaş, ya mənə pensiya ver, ya da iş ver, de səndən müftə yerə çörək istəmirəm ki. Yox. Millətlərə gedirəm. Orada burada istəyirəm, oradan da qovurlar, dokument edirəm. Danışlar, niyə görə bu boyda potensialı olan ölkədə, sən gedib Rusiyada işləməlisən. Mən niyə gedib orada qovurlar? Sən uşaq böyüdürsən, vətənimiz üçün uşaq böyüdürsən. Ay sağ ol. Nə uşaq pulu vermir, nə özəyə iş vermir, ya da sosial müavinət vermir. Bax, ona görə deyirdim ki, yığılıb durmayın, bunu işıqlandıraq. Şəki kəndindən deputatlığa qeydə alınmış namizəd Məmməd İslamov kənd sakinləri ilə görüşüb. Namizəd onların təkliflərini dinləyib. Hamının beynində bir dənə fikir formalaşıb ki, əkşi, onu tərpətmək olmaz, onun pulu var, onun adamı var. Bu pulu olan adamı olan adamı göndərdilər orada. Dünən getdi, dünən yoxdur. Gəlin, heç olmasa... Kimi dinləyirsən, bələdiyyə seçkilərinə biz deyən adam olmadı. Olmadı, getdi də bu dəfə gəlin xalq olaraq iştirak eləyək də orada. Məsləhət olmasa sizi ora çağırmazlar ki, milyonla pul xərcləməzlər ki, millətən verməzlər ki, heç olmasa laqeyd yanaşmayaq da. 5 ildən bir 10 dəqiqə vaxtımızı ayırıb, gedib orada vətəndaş münasibətimizi bildirək, sonra görək nə olur da. İndi sizin kətdə. Sizi narahat edən, bax sizi ən böyük, ən çox narahat edən məsələlər nədir? O cənab prezident Milli Məclisi buraxdı da parlamentə. Bəli, məsləhət idi buraxdı. Ki yaxşı işləmisiniz deyin. Deyək ki düz elədi. Gör nə boyda həyəsizdirlər ki, tezdən yenə namizədliklərini veriblər. Orada onların namizədliyinin birincini mərkəz seçki komissiyası götürməli də öldü. Adamların inamı itibdir, zəifliyibdir. İnamın cavabı bax, sən gəlirsən İnçəzunuddan, Şavalda dəv oralardan. Bizə bir növ sən yaxınsan, danışılınlar hər cəhətdə. Ay sağ ol. İndi mən inamıram ki, sən bir 50-cə, 40-cə, 30-cə vasitə toplasan, o 6-7 neçə nəfərin adamı üçün sən seçirəsən. Mən sizin fikrinizi... Lotlular ona şey eləyəcəklər, ya kimsə öz adamını seçirəcək. Ay sağ ol. Düzdür, o lotlular... Ona görə sən öz seçini heç inanmır. Biz... Bələdə seçiləndə seç sayılan zaman, cədi polis zət... Bu lütənlər zədəm... Yığışırdılar. Yığışıb apardı aşağı diyor, ne dariyə, sən ne darışsan? Götürüb kaçıb kaçmışlar şey, çamadan. Qoy darışıb, ne darışın deyəcəklər. Apardılar buradan. Kim seçildi, bildin? Kim seçildi? Ses verenler, denmeler bilinmedi, özel bilen. Hiç bak yalan danışmıram, ne işimi de tariflemiyorum. Zeynep Gönül'de 4 tane bizde mentege var, gördük diyeceksin ha. Sen nümayenden var mı burada? Var. Var, narahat olun. Eğer senin nümayendenin orada oturup seslerin sayılmasında, esas oradadır, adam orada düzeltecek. Məmməd İslamov görüşdə kommunal ödənişlər və uşaq pulu məsələsinə də toxunub, bildirib ki, kommunal xərclər qaldırılsa da təqaüdlər və əmək haqları artırılmır. Təhsilimizdə ciddi problemlər var, çox böyük. Bax, hamımız ailəli, əksəriyyəti ailəli adamlardır. Görürsən ki, uşaq 5-ci sinifin uşağının kitabına baxırsan, görürsən ki, həll eləmək mümkün deyil. Kənd təsərrüfatında ciddi problemlər var. Bax, torpaqları 3 sotorda, 5 sotorda bölüblər. Siz də çaşbaş qalırsınız. Niyə? İndi özünüz yaxşı bilirsiniz. 10 minə yerində olan traktoru 30 minə almaq olmur. Bu da çünki sənin o qədər gəlirin də yoxdur. Bir dənə indi traktorist var, kənd təsərrüfatından yaxşı başı çıxan adamlar var ki, bir dənə traktorla 5 dənə ailəni saxlaya bilər. Səhv deyirəm. İndi kiminsə bu kənddə hansı problemlər daha çoxdur, sualını versin, tənqid eləsin. Bu şeyləri müzakirə eləyək. Buyurun. Yəni hansı dərdi yatansınlar? Deyin, bir qrafalarımız verilibdi. Yalandan. Məsələn, şəxsən mənim hamısını eləyiblər, zəbd yazıblar. O zəbd nə sözdür, haradan düşmə sözdür, nə bir manpul alamamışam, nə bir tay kövrə alabilməmişam, nə məsələ, heç bir şeydir. Harada geçsəm, bir sənə torpağın, elə bil ki, mən erməniyəm, gəlb Qarabağ zəbd eləmişəm. 50 dənə də adama demişəm, lab o bələdiyyəsələrlə iş üzrə bir... Deyin, problem yox, yani, aqsaqqılına rahatçılıq yox. Gəldi, dedim, yani o da boynundan qıraqat heç yox, bizdıqdır, mənliqdır, filan. Yani bu heç şey yoxdur, kimə deyirsən, cəhəl işini bitirir, aradan... Mənim əkilmək istəyənlər gəyilər, həqiqdür.
Seçilmək istəyəndən gəlirlər, görsənlər, bu adam seçilmək istəyir. Mənə ses verir. Olmalıdır ki, ayda bir dəfə də olsa gəlib görüşürsən, bir dənə cəmaat. İldə bir dəfə gəlmək lazımdır, üçün də bir dəfə gəlmək lazımdır, cəmaatla maraqlanmaq lazımdır. Maraqlanmaq lazımdır. Tabi açıma çatıb buralardan 5 ildir mən abla çağırdığımda bir dəfə biz bələdiyyəni çağırıb biz abla gətirə bilməmişəm. Uzunzat da gündə. Yoxdur, gəlməsib ya bir olub gedən yoxdur, deyən yoxdur. Gəl ay köpək olur, gəl abla seçilibsən, gəl abla. Ha da sən maaş alırsan. Amma onu eləmir. Mən gidəndə o getmir, o gidəndə mən gidə bilmirəm, elə olur qalır, həmi də ki, onlar da yaxına gəlmir. Nə deyirəm ki, ya kəs sevirsi gəlmir, ya heç bilir. Məqsəd yönlü şəkildə cəmaatı ruhdan salırlar, bezdirirlər ki, gələn də olmasın. Belə bax, budur. Də, ona görə də birlik lazımdır. Xox, kütlə tərəfindən tələb edəməyə bacarmaq lazımdır. Biz icraat hibətində gidib bir dənə işinin buraqlarına var da qoyulmasın, hə? Bir dəfə oldu, iki dəfə söhbət olundu, cazı baxdı, çıxdı, getdi. Kürüş almağa döktü, getdi. Ortada da heç nə olunmadı. Ha, o oldu, gəlincaqdı, olumcaqdı, yerəncaqdı. Ambacı hal-hazırda heç nə deyən olmadı. Ya icra başçı bunu nəzərə alıb saxlamaq ki, adam göndərmək gidib bunu eləsin, cəmaatın qayğısına qalsın. Ya da o biləri, ya da bələdiyyəsi, kənd səviyyəti heç bir də. Kənd səviyyəti öz şəhərində yaşayır. Əziyyət çəkən, qaracaqlar. Nə olsun İlham Əliyev, getdir bunu belə, amma eləyən yoxdur. Bu kişi bana xəbər çatdırır. Bu xəbəri də o kişiyə çatdıran yoxdur. Çatdıran yoxdur, gəlmişik də yığılmırsınız. İndi hamının beynində bir dənə fikir formalaşıb ki, əkşi onu tərpətmək olmaz, onun pulu var, onun adamı var. Bu pulu olan adamı olan adamı göndərdilər orda. Dünən getdi, dünən yoxdur. Gəlin heç olmasa. Kimi dindirsən, bələdiyyə seçkilərinə biz deyən adam olmadı. Olmadı, getdi də bu dəfə gəlin xalq olaraq iştirak eləyək də orada. Məsləhət olmasa sizi ora çağırmazlar ki, milyonla pul xərcləməzlər ki, bülletin verməzlər ki, heç olmasa laqeyt yanaşmayaq da. 5 ildən bir 10 dəqiqə vaxtımızı ayırıb, gedib orada vətəndaş münasibətimizi bildirək, sonra görək nə olur da. İndi sizin kətdə. Sizi narahat eləyən, bax sizi ən böyük, ən çox narahat eləyən məsələlər nədir? O cənab prezident, Milli Məclisi buraxdı də, parlamentdə. Məsləhət idi, buraxdı. Ki, yaxşı işləmişsiniz deyin. Deyək ki, düz elədi. Gör nə burada həyəsizdirlər ki, tezdən yenə namizədliklərini veriblər. Orada onların namizədliklərinin birikini Mərkəz Seçim Komissiyası götürməli də öldü. Adamların inamı itibdi, zəifliyib. İnam nə cavabı bax. Sən gəlirsən İnçəzunuddan, Şavalda də oralardan. Bizə bir növ sən yaxınsan. Danışığından hər cəhətdən. Ay sağ ol. İndi mən inamıram ki, sən bir 50-cə, 40-cə, 30-cə vasitə toplasan, o 6-7 neçə nəfərin adamı üçün sən seçirəsən. Mən sizin fikrinizə... Lotrular onu şey eləyəcəklər, ya kimsə öz adamını seçirəcək. Ay, sağ ol. Ona görə sən öz seçini heç keçin yanmır. Biz bələdə seçiləndə seç sayılan zaman gəldi polislər, bu lütənə adam, yığışıq apardı aşağı diyor, ne dairiyə, sən ne darışsan? Götürüb kaçmışlar şey, çamadan. Qoy darışıb, ne darışın deyəcək olmadı. Allah köməyəm. Apardılar apardan, kim seçildi, bildi? Kim seçildi? Ses verenler, vermeler, bilinmedi, özel bilen. Hiç bak yalan danışmıram, ne işimi de tariflemiyorum. Zeynep Gönül'de 4 tane bizde mentege var, gördük diyeceksin ha. Sen nümayenden var mı burada? Var. Bak, narahat olun. Eğer senin nümayendenin orada oturup seslerin sayılmasında, esas oradadır, adam orada düzeldiler. Səslərin sayılmasında işrət edə bilirsə, sözü ötürsə və ya da bandrolla bülletəni kimsə salar, onu qoymama imkan varsa, onun qoluna tutacaq salacaq, çıxırım.